2 illik rəhbərlik fəaliyyətin qısa təsviri. İş, əzmkarlıq, mükəmməl idarə etmə, hər sahədə nəzərə çarpan güc. Bu gün dosent Yusif Aliyevin Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialına direktor təyin edilməsinin 2 ili tamam olur. Rəhbərin vəzifədə ilk 2 ili özünü və fəaliyyətini təsdiq etmə dövrü hesab edilir. Təbii ki, sonrakı illər bu fəaliyyətin hesabatı geniş auditoriya, cəmiyyətə təqdim edilir. Bu gün artıq dosent Yusif Aliyev 2 illik idarə etmə ilə geniş auditoriya qarşısında hesabatı təqdim edəcək işlərə, uğurlara imza atıb. Qürur verici haldır ki, bu uğurların şahidi bütün kollektivdir. Dosent Yusif Aliyev Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru professor Cəfər Cəfərovun təqdimatı, Təhsil Nazirinin əmri ilə filiala direktor təyin edildiyi bu 2 il ərzində bütün professor, müəllim heyətinin, ümumi kollektivin dərin hörmət və rəğbətini qazanıb. Öz əməli fəaliyyəti ilə işini, rəhbər idarə etməni elə peşəkarcasına həyata keçirib ki, onun liderlik xüsusiyyətlərinə uyğun olaraq hesabat xarakterli yazıları artıq filialın bütün əməkdaşları, tələbələri qürur hissi ilə yaza, söyləyə bilərlər. Çünki görülən əməli işlər göz önündədir. Birlikdə sadəcə, qısaca olaraq bəzi görülən işlərə diqqət edək. 1. İlk gündən filialda mövcud situasiyanı düzgün qiymətləndirərək əməkdaşlar və tələbələr arasında sağlam əməkdaşlıq mühitinin gücləndirilməsi, nizam-intizamın möhkəmləndirilməsinin təmin edilməsi. 2. Bütün tələbə, müəllim və əməkdaşlara eyni sağlam münasibətin, diqqət və qayğının sərgilənməsi. 3. İş bölgüsündə bacarıqların, səriştəliliyin nəzərə alınması. 4. Filialda yeni idarə etmə şüarlarının yaradılması. 5. Kollektivdə komanda ruhunun, işçi məsuliyyətinin artırılması. 6. Doktorant və dissertantların elmi fəaliyyətinin izlənilməsi və vahid mərkəzdən idarə edilməsi məqsədi ilə Doktorant və Gənc Tədqiqatçılar Şurasının yaradılması. 7. Tədqiqat Universiteti statusuna hədəflənmiş elmi tədqiqat fəaliyyətinin sistemləşdirilməsi və nəzarətə götürülməsi. 8. Nüfuzlu elmi jurnallara məqalə yazmaq, analiz, sintez, təhlil etmək bacarıqlarının inkişaf etdirilməsi. 9. Müxtəlif sayt, qəzet və TV rəhbərləri ilə sağlam əməkdaşlığın qurulması. 10. Filialda beynəlxalq səviyyəli konfrans və seminarların təşkili. 11. Filialın beynəlxalq tanıtımının həyata keçirilməsi. 12. Gənc kadrlara iş şəraitində bacarıqlarını geniş formada nümayiş etdirmək üçün şəraitin yaradılması. 13. Filial üzrə imtahanların mərkəzləşdirilmiş qaydada operativ şəkildə təşkil edilməsi. 14. Filialda tələbə gənclərin fəaliyyətinin təmin edilməsi, asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə yeni klubların yaradılması. 15. Tələbə Koordinasiya Şurasının yaradılması. 16. Akademik Azad Nəbiyev adına Bilgə Ocağının yaradılması. 17. Tələbələrin kirayədə yaşadıqları evlərdə və yataqxanada ziyarətlərinin təşkili. 18. Tələbə Gənclər Təşkilatının sədr və müavinlərinə büdcədən maaşın təsis edilməsi. 19. Tələbələrin dərsi davamiyyətinə, tədrisdə əldə etdikləri nəticələrin valideynlərinə vaxtında çatdırılması üçün Tələbə Valideyn Universitet Assosiasiyasının yaradılması. 20. Filialda Universitet Kollec Məktəb klasterinin yaradılması. 21. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanası və Qafqaz TV ilə əməkdaşlıq memorandumlarının imzalanması. 22. Filialın kitabxanasına yeni kitabların alınması ilə fondun zənginləşdirilməsi. 23. Filialda təmir, yenidən qurma və abadlıq işlərinin aparılması. 24. Yeni fiberoptik internet şəbəkəsinin çəkilməsi və sürətləndirilməsi. 25. Yeni, müasir nəsil kompüterlərlə zəngin İKT otağının istifadəyə verilməsi. 26. Kitabxananın və oxu zalının geniş zolaqlı fiberoptik internet şəbəkəsinə qoşulması. 27. Filial üzrə təhsildə sağlam rəqabətliyin artırılması məqsədi ilə adlı təqaüdlərin təsis edilməsi. 28. Tələbələrin elmə marağının gücləndirilməsi məqsədi ilə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsinin 50 illik ildönümü münasibəti ilə fənn olimpiyadalarının keçirilməsi. 29. Əməkdaşların sosial vəziyyətinin yaxşılaşdırılması, maaşların artırılması. 30. Milli vətənpərvərlik ruhunda tərbiyəvi tədbirlərin keçirilməsi. 31. Dünyada koronavirus təhlükəsinin yaratdığı təhlükənin tədris, təlim-tərbiyə prosesinə mənfi təsirini azaltmaq məqsədi ilə onlayn tədbirlərin, məsafədən idarə etməyə keçidin təşkili. 32. Tələbələrin təhsildə fasiləsizliyinin təşkili məqsədi ilə telemühazirələr dərs verilişinin yayınlanması. 33.
İstedadlarımızı siz də tanıyın layihəsinin Virusla döyüşən həyatımız mövzusunda onlayn video esse müsabiqəsinin təşkili. 34. Onlayn qonaq, ustad dərsləri rubrikaları altında görüşlərin təşkili. 35. İmkansız tələbələrə mobil internet paketlərinin hədiyyə edilməsi. 36. Quba rayonu üzrə müxtəlif sosial yardım məqsədi ilə tədbirlərin keçirilməsi. 37. Filiala müxtəlif sahənin təmsilçiləri olan qonaqların, millət vəkilləri və siyasət xadimləri, dövlət məmurları ilə onlayn görüşlərin keçirilməsi. 38. Müəllimlərin bilik və bacarıqlarının artırılması məqsədi ilə ödənişsiz kursların təşkili. 39. Gənc tədqiqatçıların, magistrlərin təcrübəli alim və pedaqoqlarla işləməsi üçün şəraitin yaradılması. 40. Filialın tanıtım çarxlarının çəkilməsi, əməkdaşların müxtəlif TV proqramlarında, mediada iştirakına və özlərini tanıtmalarına şəraitin yaradılması. 41. Filialda 200 yerli yeni böyük aks zalının istifadəyə verilməsi. 42. Yeni auditoriya və tədris kabinetlərinin yaradılması. 43. Tədbirlərin keyfiyyət və kəmiyyətinin artırılması. 44. Yeni avadanlıqlarla zəngin pedaqoji restoran adlı müasir yeməkxananın istifadəyə verilməsi. 45. İnnovativ düşüncəli gənc və ixtisaslı kadrların filiala işə cəlb edilməsi. 46. Filialda məzun koordinasiya mərkəzinin yaradılması. 47. Filialın yeni internet saytının istifadəyə verilməsi. 48. Aidiyyatı strukturların peşəkarlığının artırılması və işin sistematik təşkili məqsədi ilə əməkdaşların Azərbaycan Dövlət Pedaqoji Universitetinə ezam edilməsi. 49. Filialın və Qubada ali təhsilin tarixinin araşdırılması məqsədi ilə işçi qrupunun yaradılması. 50. Filialın maddi-texniki bazasının yenidən qurulması. 51. Müasir tipli aks zalı, Heydər Əliyev lektariyasının istifadəyə verilməsi. 52. Yeni tipli iş otaqlarının, kabinetlərin yaradılması. 53. Filialda reyting qiymətləndirilməsinin keçirilməsi. 54. Keyfiyyətin təminatı şöbəsinin yaradılması. 55. Təcrübə və müasirliyin birləşdirilməsi, filialın əvvəlki rəhbərlərinə diqqət və qayğı. 56. Filialın əməkdaşlarının xarici ölkə konfranslarında iştirakının təmin edilməsi. 57. TEQ konfransının yüksək səviyyədə təşkili və keçirilməsi. 58. 30 illi ilə bağlı filial tarixinə dair araşdırmalara start verilməsi. 59. Qubada təhsil tarixi kitabının yazılması. 60. Respublikanın müxtəlif universitet və təşkilatları ilə əməkdaşlıqların gücləndirilməsi. 61. Vətən müharibəsi qəhrəmanları ilə müntəzəm görüşlərin keçirilməsi. 62. Elmi uğurların, nəticələrin artırılması. 63. Filialın elmi potensialının artırılması üçün doktorantlara rəhbərlik tərəfindən şəraitin yaradılması, müdafiələrin baş tutması. 64. Əməkdaşların yubiley tədbirlərinin keçirilməsi. 65. Yeni struktur və ştatların yaradılması. 66. Yeni ixtisasların artırılması, ixtisas sayının 10-a çatdırılması. 67. Tələbə qəbulu sayının artırılması, 300-ə çatdırılması. 68. Professor müəllim, tələbə və əməkdaşların dərin rəğbət və etimadlarının qazanılması və bu kimi müxtəlif layihələrin keçirilməsi. Daha neçə belə ideya və təşəbbüslərin fonunda görülən yüzlərlə digər işlər direktoru filial kollektivi üçün işinin məsuliyyətini dərk edən, yaradıcı, lider, innovativ və idarəetməni yüksək səviyyədə təşkil etməyi bacaran, situasiyanı düzgün qiymətləndirən rəhbərə çevirdi. Yusif Aliyev filiala direktor təyin olunduğu gündən bu yana Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin təhsil siyasətinə və təhsil qanunvericiliyinə uyğun olaraq irəli sürdüyü ideya və təşəbbüslərlə, həyata keçirdiyi innovativ yeniliklərlə bütün kollektivin, tələbə və əməkdaşların, rayon cəmaatının, təhsil ictimaiyyətinin yüksək hörmətini qazanıb. Yusif Aliyev özünün dərin tədqiqatçılıq qabiliyyəti, mükəmməl elmi fəaliyyəti ilə hər kəsə stimul verərək bizdə elmə, tədqiqata, təhsilə maraq artırır. Yusif Aliyev Azərbaycan Dövlət Pedaqoji Universiteti ailəsinin bir hissəsi olan Quba filialının keçmişini öyrənərək bu günü, gələcəyi üçün sarsılmaz bir fəaliyyətlə, əzmlə çalışır. Yusif Aliyevi ictimaiyyətə bu qədər qısa müddətdə tanıdan və sevdirən həm də onun Qubaya, bu rayonun mədəniyyətinə, tarixinə, insanlarına olan dəyəri oldu. Biz, kollektivin bütün əməkdaşları direktorun yorulmaz əməli və elmi fəaliyyətində uğurlar arzuluyur, ona yeni nailiyyətlər diləyirik. Təbrik edirik, Yusif Ali Afşar. Azərbaycan təhsilinin inkişafı məqsədi ilə sizə yeni uğurlar arzu edirik.
Yaxşı müəllim, yaxşı rəhbər insanın gəncliyində rastlaşdığı uğurların ən önəmlisidir. Yusif müəllim, mən tələbəniz kimi sizinlə qürur duyuram. Qürur duyuram ki və əminliklə bildirirəm ki, hər zaman bir müəllim, böyük qardaş kimi bizim tələbələrinizin güvənəcəyi bir insan var. Sizə təkcə buradakı fəaliyyətinizdə deyil, həm də bir ömür boyu bir elm fədası kimi arxalana biləcəyimizi bilirik. Çalışacağınız bütün vəzifələrdə biz tələbələriniz sizə ancaq uğur arzulayacağıq. Uğurlarınız bol olsun, əziz müəllimimiz.